Xeyir işlərdə yarışmaq nə deməkdir? İnsanlar iman dərəcələrinə görə bir-birlərindən fərqlənirlər. Bəzi insanlar Allaha heç iman gətirməzlər. Bəzisi isə güclü Allah qorxusundan daima salih əməllər etməyə və dinə xidmət etməyə çalışır. Həyatının hər anında Allahı razı etməyə çalışan bu insanları Allah Quranda belə xəbər vermişdir. Qovulmuş şeytandan Allaha sığınıram. Məhz onlar yaxşı işlər görməyə tələsər və bu işlərdə öndə gedərlər. Bu insanlar səhərdən axşama qədər daima dinə xidmət etməyə, dinin və möminlərin mənfəəti üçün salih əməllər işləməyə, bir sözlə, hər an Allahı razı edən xeyirli işlər görməyə çalışarlar. Bunun üçün daima düşünməli, dua etməli, Allahın ən çox razı olduğu davranışı axtarıb taparaq, o cür davranmalı olduqlarını bilirlər. Ona görə, daima Allaha yaxınlaşmaq, onun ucalığını haqqı ilə təqdir etmək üçün dərindən düşünərlər. Bir an olmaz ki, düşünməsinlər, dünyanın keçici yararına dalıb axirəti unutsunlar. Səmimi iman gətirdikləri üçün həyatlarının hər anını Allah üçün keçirərlər və bu məsələdə qəflətə düşməzlər. Dayanmadan Allahı və onun böyüklüyünü düşünmək Allah qorxularını artırır. Allahın Quranda əmr etdiyi kimi bir işi qurtardıqda dərhal başqa işlə yorulurlar. Bu insanlar yarışıb önə keçənlərdir və Allah onları cənnətlə müjdələmişdir. Qovulmuş şeytandan Allaha sığınıram. Xeyirxah işlərdə öndə gedənlər cənnətdə də öndədirlər. Onlar Allaha yaxın olanlar, nəyin bağlarında qalacaq kimsələrdir.